İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin Maliyyə Departamenti tərəfindən Gəncədə Qərb bölgəsində fəaliyyət göstərən tibb müəssisələrinin maliyyə, sığorta, insan resursları və digər inzibati idarəetmə sahələri üzrə çalışan əməkdaşları üçün maliyyə hesabatları və mühasibatlığa dair təlimlər keçirilib. Təlimlərə Samux, Göygöl, Göranboy, Şəmkir, Daşkəsən, Gədəbəy, Kəlbəcər, Xocalı, Axsafa, Qazax və Tovuz rayonlarının səhiyyə işçiləri cəlb olunub. Təlimlərin keçirilməsinə məqsəd regionlarda icbari tibbi sığortanın tətbiq olunduğu xəstəxanaların əməkdaşlarına icbari tibbi sığorta əlavəsi, bonusların hesablanma qaydası və illik maliyyə hesabatlarının tərtib olunmasına dair təlimatın verilməsini həyata keçirməkdir. Gəncə şəhərində yaxın ərazilərdə yerləşən rayonlar üçün, rayonların tibb müəssisələri üçün, əməkdaşları üçün təlimlərin keçirilir. Bu təlimlər səhiyyə işçilərinin əməyin ödənişi qaydalarının daha təkmil formada və daha düzgün, dəqiq tətbiq olunması üçün tibb müəssisələrinin əməkdaşlarında yaranan sualların mühasibatlıq, əsasən mühasibatlıq və insan resursları şöbələrinin yaranan sualların cavablandırılması məqsədi daşıyır.